Salam hörmətli izləyicilərimiz, STEM Vaxtı proqramının növbəti buraxılışındayıq. Beynəlxalq STEM Azərbaycan Festivalı 2022-yə aydan az vaxt qalıb. Seçmə turları keçirilir hal-hazırda və artıq bir neçə günə bütün finalçılar məlum olacaq. Keçən verilişlərdə SAF 2022-nin kateqoriyaları haqqında məlumat verilmişdi. Bugün qeydiyyatı ən çox olan, ən maraqlı kateqoriyalardan biri Survivor Robotics kateqoriyası haqqında məlumat veriləcək. Hal-hazırda biz LEGO kateqoriyasının seçmələrindəyik. LEGO kateqoriyasında iki hissə var. LEGO Middle, bir də LEGO High kateqoriyası. Burada məqsəd ondan ibarətdir ki, bizim bu gördüyümüz 6 dairəmiz var. Bu 6 dairəmiz bizim dağıntı sahələrini təmsil eləyir. Və bu da əlimizdə gördüyümüz də bizim zərər çəkəndir. Bu zərər çəkən istənilən 6 dağıntı sahəsindən birinə yerləşdirilir. Və bizim uşaqların düzəltdiyi robot həmin zərər çəkəni axtarıb tapıb, bizim burada xilas edici zona dediyimiz bu zonaya gətirib çatdırmalıdır. Və bunu çatdırandan sonra robot başlanğıc nöqtəsinə qayıdırsa, komanda tam xal almış olur. Və təbii ki, burada bunun hansı nöqtədə yerləşdiriləcəyi püşk vasitəsilə komanda üzvləri özləri təyin edirlər ki, 1-6 arası hansı nöqtədədirsə orada yerləşdirsin və robot uşaqların yazdığı proqramla həmin axtarıb tapıb xilas edici zonaya yerləşdirsin. Mənim adım Emin Əhmədov, mən RoboFury komandasının üzvüyəm. Biz seçmə turlarında maksimum bal yığmışıq Survivor yarışında. Ümid edirik ki, finalda da belə nəticə göstərə biləcəyik. Adım Yusif Məmmədlidir, Rule Breakers komandasının üzvüyəm və biz SAF Survivor High School yarışına qatılmışıq və bizim məqsədimiz bu kateqoriyada maksimum bal toplamaq və finala çıxmaqdır. Təşəkkür edirik bizi izlədiyiniz üçün. SAF 2022 həyəcanı davam edir.